Bura Tib Universitetinin yanında yerləşən Grand Plaza Premium yaşayış kompleksidir. Elə kadrdan da bəlli olduğu kimi sakinlər üçün hər cür şərait yaradılıb. 3 otaq 125 kvadrat metrlik mənzil. Bura mətbəx hissəsidir, qarşısında eyvanı. Çıxarış var, ipotekaya yararlıdır. Bu mənzildə ən çox bəyəndiyim hissələrdən də biri tavanın hündür olmasıdır. 3.3 metr. Bura qonaq otağıdır, kvadrat formasındadır. Pəncərələr panoramik. Nəinki qonaq otağı, hətta yataq otaqlarının pəncərələri də panoramikdir və hər birisinin də qarşısında kiçik eyvanları mövcuddur. 2 yataq otağı var, digəri birinci, bura isə ikinci yataq otağıdır. Burada belə bir dolab yığılıb. Mənzil gördüyünüz kimi əşyasız şəkildə satılır. Alan şəxs öz zövqünə uyğun öz mebellərini yığdıra bilər. Sanitar qovşaq və hamam otaqları xolda ayrı-ayrıdır və bu hissədə yığılmış dolab. Girişin sol tərəfində yığılmış dolab və qarşınızda güzgü. Dəyərli dostlar, mənzilə baxış keçmək üçün isə bizimlə əlaqə saxlaya bilərsiniz.